Piramida verilişinin bu dəfəki qonağı Neftçi Akademiyasının yetirməsi. Azərbaycan futbol tarixində Avropa Ligasında gol vuran ən gənc azərbaycanlı futbolçu İsmail Zülfüqarlı oldu. Mən düşünmürdüm ki, mən oyuna girdikdən sonra ilk birinci, ikinci toxunuşum gol olacaq. Gənc oyuncunun karyerası ərzində vurduğu hansı gol onun üçün ən yadda qalan olub? Karyeramda heç vaxt yadımdan çıxmır. Həmin görüntülərə hətta təkrar-təkrar baxıram və əvəz olunmaz istərdi, belə bir şey deyə bilərəm. Komandadan futbolçular seçirdilər ki, yəni bunlar oyuna gəlsin top taşımağa. Mən heç vaxt yox deməmişəm, həmişə gəlmişəm. Çünki istəmişəm ki, komandanı daha yaxından görəm. Bu və ya digər məqamlar haqda daha çox bilmək istəyirsinizsə, aprelin 28-i saat 13:00-da Neftçi TV-də Piramida verilişini izləməyi unutmayın.